dostlar. Bu cür videoları beğenirsinizsə kanalımıza abunə olmağı və videoları izlədikdən sonra bəyənməyi unutmayın. Bugün 2-ci Dünya Müharibəsinin ən qəddar həkimi Joseph Mengele'nin törətdiyi cinayətlərə qulaq asacağıq. Nasist Almanyası 2-ci Dünya Müharibəsi ilə birlikdə Avropanı tamamilə dəyişdirdi. Bu müharibə zamanı əsir götürdükləri insanları əsir düşərgələrinə aparırdılar. Bu yerlərin başına ən qəddar insanlar qoyulurdu. Joseph Mengele də onlardan biri idi. Mengele bu düşərgələrdə çılğın təcrübələr edirdi. Təcrübələrinin çılğınlığı o həddə çatmışdı ki, bütün dünya onun adını öyrənmişdi. İkinci Dünya Müharibəsi bütün Avropada ağır itkilərə səbəb oldu. Birinci Dünya Müharibəsini uduzan Adolf Hitlerin Almaniyaya gəlişi ilə bu nəticələrin olacağını heç kim təxmin edə bilməzdi. Hitler Versal müqaviləsinə məhəl qoymadan böyük müharibəyə başladı. O bu müharibəyə yaxşı hazırlaşmışdı və hər şeyi diqqətlə planlaşdırmışdı. Beləcə bu plana əsasən uğur qazandılar. Hitlerin müharibədən kənarda planlaşdırdığı başqa bir şey də saf Alman irqi yaratmaq idi. Bunun üçün amansız təcrübələr aparılırdı. Nəticədə amansız həkimlər yetişdirilir və yaxşı təhsil almaları üçün maliyyə dəstəyi alırdılar. Hipokrat andı içən bu həkimlər inanılmaz təcrübələr həyata keçirirdi. Bu təcrübələr daha çox yahudilər və qaraçılar üzərində aparılırdı. Qurulmuş həbs düşərgələri bəşər tarixinin ən qara ləkəsi idi. Tarixi incələyən Hitlerin həkimlərindən bəlkə də ən əhəmiyyətlisi olan Joseph Mengele 1911-ci ildə Almaniyanın Gisburg şəhərində anadan olub. Joseph 3 övladın ən böyüyü idi. Atası Karl Mengele kənd təsərrüfatı maşınları istehsalında önəmli bir adam idi. Joseph 1934-cü ildə orta məktəbi bitirdi və 1935-ci ildə Münhen Universitetində fiziki antropologiya üzrə təhsil almağa başladı. Daha sonra 1937-ci ildə Frankfurtda irsi biologiya və irqi gigiyena institutunda işlədi. Mengele'nin işi daha çox əkizlər üzərində idi. Onların tək yumurtada və ya cüt yumurtada necə ortaya çıxdıqları ilə maraqlanırdı. Bu işi davam etdirərkən o məktəbin mühüm həkimlərindən biri olan Doktor Otmar von Weiss ilə tanış olur. Weiss əkizləri öyrənən həkim kimi işləyirdi. Sonralar Mengele onun köməkçisi oldu. O bu cür böyük həkimlə işləməkdən çox məmnun idi. 1933-cü ildə seçkilərdə qalib gələn Adolf Hitler Milli Sosial Memar Respublikasının yerinə gəldiyi də böyük bir zəngi oyandırdı. Hitlerin siyasi arenada böyük yüksəlişi ona seçkilər gətirdi. Təbii ki, ona sitayiş edən insanları da yaratdı. Mengele 1937-ci ildə Frankfurtda olarkən Nasist Partiyasının üzvü olmağa qərar verir. Hitlerin natiqlik qabiliyyəti ətrafına savadlı, ixtisaslı insanları toplamağa imkan verdi. 1938-ci ildə tip dərəcəsini alan Mengele elə həmin il Nasist hökumətinin hərbi mühafizə bölməsi olan SS-ə qoşuldu. Himmlerin rəhbərlik etdiyi SS zamanla böyüyərək orduya çevrildi. 1940-cı ildə Mengele SS-in könüllü tibbi eksperti oldu. Mengele ilk olaraq qaranlıq tərəfə keçməyə belə başlamışdı. O 1940-cı ildə müharibə başlayana qədər sadəcə tədqiqatçı olub. Adolf Hitlerin Aryan irqi, yəni üstün irq üzərində işləyirdi. Bu Hitlerin ən böyük arzusu idi. O, elmi araşdırmalarla Alman irqini dünyanın üstün irqinə çevirməyə çalışırdı. Mengele də partiyasının və ölkəsinin liderinin ideallarını daşıyırdı. Onu immiqrasiya və irq idarəsi üçün Poznana göndərdilər.
bir müddət burada təhsilini davam etdirdi. Dünyada 2-ci artilleriya müharibəsinin başlaması ilə orada da olan Mengele Ukrayna cəbhəsinə göndərilir. Müharibə illərində uğurlu fəaliyyətinə görə 2-ci dərəcəli Dəmir Xaç ordeni ilə təltif edilmişdi. 1942-ci ildə Alman tank bölməsinə qoşularaq bəzi əskərləri xilas etdiyinə görə 1-ci dərəcəli Dəmir Xaçla təltif edildi. Müharibə zamanı yaralanandan sonra Almaniyaya qayıtdı. O, keçmiş müəlliminin rəhbərlik etdiyi Kaiser Wilhelm İnstitutunda insan genetikası və genləri üzərində işləmişdi. Elə həmin il Mengele kapitan rütbəsinə yüksəldi. Josef Mengele'nin mövqeyi getdikcə yüksəlirdi. O, qısa müddətdə uğurlu işinə görə mükafatlandırıldı. Müharibənin başlaması ilə nasistlər girovları saxlamaq üçün əsir düşərgələri yaratmağı qərar verdilər. İlk növbədə burada yalnız girovlar saxlanmalı idi. Sonra onlar elmi cəhətdən tədqiq edilən və nasistlər üçün işləyən əsir düşərgələrinə çevrildilər. Mengele'nin müəllimi bu düşərgələrdən Auschwitz-ə müraciət etməsi üçün təklif irəli sürdü. Onun ərizəsi Auschwitz-in rəhbəri Edward Weiss tərəfindən qəbul edildi. 1943-cü ildə Mengele Auschwitz-in Kenau alt düşərgəsinin baş həkimi təyin edildi. Düşərgədə 30-a yaxın başqa həkim var idi, lakin onların hamısına kapitan Josef Mengele rəhbərlik edildi. O çox intizamlı bir əskər idi. Hər yeni günə təmiz paltarda parlaq çəkmələrdə başlayırdı. O yaraşıqlı və karizmatik adam idi. Düşərgəni gəzərkən hər kəs tərəfindən tez nəzərə çarpırdı. Tezliklə kifayət qədər diqqəti cəlb etməyə başladı ki, onun adı ölüm mələyi kimi xatırlandı. Mengele'nin ən vacib işi kimin başına nə gələcəyini seçmək idi. Girovlar bir yerə toplanmışdı və Mengele yuxarı qalxıb kimin əmək düşərgəsinə, kimin qaz kameralarına gedəcəyini sadəcə baxmaqla müəyyən edildi. O, bu seçimləri edərkən çox soyuqqanlı davranırdı. Buna görə də ona ölüm mələyi ləqəbi verilmişdi. Seçimlərini edərkən gülümsəməyi bacaran bir quruluşa sahib idi. Əslində, düşərgənin seçim zamanı diqqət yetirdiyi ən vacib şey aralarında əkizlərin olub-olmaması idi. Həkim onları rahat öyrənə bildiyi yerə gəlmişdi. Universitetdə işləyəndə o qədər səlahiyyəti yox idi. Onun hansı təcrübələr edə biləcəyi də aydın idi. Burada isə heç bir məhdudiyyət yox idi. Sərhədsizlik çoxlu həyat bahasına başa gəlirdi. Hətta bu şəbəkəni qurmaq üçün hökumətdən qrant almağa müvəffəq oldu. Həkim Mengele çılğın təcrübələri ilə insanları, xüsusən də kiçikləri qəsdən xəstələndirir və onların sağalmasını gözləyirdi. O, üstün ariya irqini yaratmaq üçün xəstəliyin müddətini müəyyənləşdirməyə çalışırdı. İnsanlara yoluxdurduğu xəstəliyə onların orqanizmlərinin necə reaksiya verəcəyini öyrənmək istəyirdi. Bu yolla xəstələnməyəcək bir irq yarada biləcəyini düşünürdü. 3000-dən çox insandan yalnız 200 nəfər çılğın təcrübələr nəticəsində sağ qaldı. Soyuqqanlı ölüm mələyi təcrübə zamanı həyatını itirənləri sadəcə uğursuz cəhd kimi görüldü. Bununla belə o, iki göz rənginin fərqli olduğu vəziyyəti də araşdırıldı. Gözlərə bəzi kimyəvi maddələr vurur və onların kör olmasına səbəb olurdu. Sonra o, gözləri bir yerə yığıb nümunə kimi göndərirdi. Josef Mengele uşaqlara necə yanaşacağını da bilirdi. O, gülümsəyərək onlara konfet verirdi, bu yolla o rahatlıqla laboratoriyasına yeni sınaqlar əlavə edirdi. Onun ucbatından çoxlu əkizlər digər qardaşlarından ayrıldılar. O, qaz kameralarında bir çox adamı ölümə məhkum etdi. Josef Mengele müharibə bitdiyidən sonra topladığı nümunələri və tədqiqat sənədlərini göndərdiyi universitetdə tədqiqat planları həyata keçirdi. Sovet İmperiyası 1945-ci il yanvarında Polşaya daxil olmağı başlayanda planlar qəfil dəyişdi.
Mengele dərhal Keneo düşərgəsindən Gross-Rosen düşərgəsinə keçid etdi. Sovet İmperiyası Auschwitz'i tezliklə azad etdilər. Düşərgəyə girdikdə bütün materialların məhv edildiyini gördülər. Mengele qərbə doğru qaçdı. O qaçarkən Amerikalılar tərəfindən əsir düşdü. O zaman əskərlərin qollarına qan qruplarını döymə olaraq vurdururdular. Müharibə zamanı yaralanıblarsa, qan qrupunu tapmağa çalışmaq əvəzinə tez müdaxilə etmək planlaşdırılırdı. Mengele'nin həyatını xilas edən də bu detal idi. Onun qolunda qan qrupu tatuajı yox idi və o Amerikalıları bu şəkildə aldadaraq qaçmağı bacardı. Əslində, Joseph Mengele Amerikanın axtarışda olan cinayətkərlər siyahısında idi. Lakin o, adını da dəyişdirmişdi. Özü üçün saxta sənədlər hazırlanmışdı. Mengele əvvəllər fermada fəhli işlədiyi Almaniyaya Rosenheim'a getdi. Nasistlər müharibəni uduzduqdan sonra onun kimləri hərbi cinayətkarlar üçün yaradılmış Nürnberg məhkəmələrində mühakimə etdilər və məhkəmənin nəticəsi olaraq ölümə məhkum edildilər. O, əksər zabitlərin etdiyi kimi qaçmaq üçün Genova'ya getdi. Oradan da Argentinaya qaçmağı bacardı. Buenos Aires'də dülgər olaraq işləyirdi. Onların arasında Mengele kimi digər qaçanlar da var idi. Ən əsası Adolf Eichmann idi. Eichmann soyqırımın liderlərindən biri idi. Buna görə də Mengele ilə birlikdə dünyanın ən çox axtarılanlar siyahısında birinci yerdə idi. Onların hər ikisi tutularaq Nürnberg məhkəmələrində mühakimə edilsəydi, onların sonu aydın olardı. Onların etdikləri çox ağır idi. İsrailin kəşfiyyat təşkilatı Mossad bu adamları hər yerdə axtarırdı. Onları getdikləri yerdən gətirib mühakimə etmək istəyirdilər. Onlar hərbi cinayətlərinə görə cavab vermələrini istəyirdilər. Əldə etdikləri məlumatlara görə onların hər ikisi Argentinada idi. 1960-cı ildə keçirilən əməliyyatda Adolf Eichmann'ı ələ keçirdilər. Növbəti yerdə Joseph Mengele idi. Lakin o daha yaxşı gizlənirdi. Özünü ortaya çıxarmadan yeni şəxsiyyəti ilə yaşayırdı. Eichmann'ı İsrailə aparmazdan əvvəl Mengele'ni də almaq üçün böyük səy göstərilsə də Eichmann harada yaşadığını bilmirdi. Onlar bir neçə dəfə görüşmüşdülər, amma həmişə fərqli yerlərdə olmuşdular. İsrail kəşfiyyatçıları uzun araşdırmalardan sonra yataqxanı aşkar etdilər. Joseph Mengele Almaniyadakı ailəsi ilə əlaqəni heç vaxt itirmirdi. Almaniyada ailəsini sorğu-sual etdikdə Mengele'nin öldüyünü desələr də, hərəkətləri izləndikdə bunun əksi olduğunu anladılar. Bu şəkildə Buenos ailəsi yataqxanada qalana qədər irəllədi. Mossad vaxt itirmədən adamlarını qapının qarşısına yerləşdirdi. Ancaq yataqxanaya nə girən var idi, nə də çıxan. Mengele'ni əllərindən qaçırdıqlarını az sonra başa düşəcəkdilər. Ediləcək bir şey yox idi. Onlar Eichmann'la birlikdə ölkələrinə qayıdıb məhkəməyə başladılar. Məhkəmələrin sonunda Adolf Eichmann təqsirli bilinərək ölüm cəzasına məhkum edildi. Soyqırımın başlanğıcında ən mühüm komandirlərdən biri mühakim olunurdu və Mengele də axtarışdaydı. Mossad direktoru Isel Harel Argentinada uğurlu əməliyyat keçirən Ahoranini geri çağırdı. Əldə etdikləri məlumata görə Mengele Paraqvaya qaçmışdı. Yenə Paraqvayda davam edən tədqiqatlarda Mengele'nin izi yox idi. Buradan onun Braziliyaya qaçdığı məlum oldu. Joseph Mengele tanınmamaq üçün bığlarını uzadaraq, üzərinə qoyulan milyonlarla mükafatla qaçmağı bacardı. Qəzetlərdə onun fotosu ilə tanınması ehtimalı az idi. Lakin o, San Paolo'dakı fermada saxta vəsiqəsi ilə yaşayırdı. Özü üçün gözətçi qülləsi tikdirmişdi və ətrafa baxa bilirdi. Bu yolla dalınca gələnlərdən həmişə bir addım öndə idi. Mengele həqiqətən ağıllı adam idi.
illərlə aparılan axtarışlar nəticəsiz qaldı. Üstəlik Almaniyada ailəsi və dostları ilə yazışmağı davam edirdi. Mengele tapılmadığı üçün ümid etdi. 1985-ci ildə Mengele'nin hələ də sağ olduğuna dair fərziyyələr davam etdi. Almaniyada köynə köməkçisi Hans Sedmayer kiminləsə söhbət edərkən istəmədən Mengele'ni tanıdığını dedi və bu məlumat vaxt itirmədən polisə verildi. Alman polisi Sedmayer'in evinə gizli axtarış qərarı verdi. Evə baskında həqiqətən də Mengele'dən məktublar var idi. Sedmayer cinayətkarı qoruduğu üçün həbs edildi. Onun Braziliyanın sağ tərəfində yaşadığı öyrəniləndə Braziliya polisi ilə əlaqə saxlayıb Mengele'ni gətirmək istədilər. Böyük bir insan ruhu var idi. Braziliya polisi ərazidə yaşayan Alman əsilli bir ailəni müəyyən edib Mengele haqqında öyrənə biləcəklərini düşündülər. Evlərində axtarış aparılarkən ailə onları tanımadıqlarını iddia etsə də, şkafda onun fotoları tapıldı. Alman ailəsi Josef Mengele'nin fanatı idilər. Müqavimət göstərmədən Josef Mengele'nin 6 il əvvəl dünyasını dəyişdiyini söylədilər. Təbii ki, heç kim buna inanmırdı. Nə Braziliyalılar, nə də ailəsinin dediyinə görə onun 1979-cu ildə dənizdə çimərkən insult keçirməsi nəticəsində dünyasını dəyişməmişdi. O Wolfgang Gerhard adı ilə məhkəmədən qaçmışdı. Hətta hakimiyyət orqanlarına Alman ailəsinin dəfn olunduğu yeri də göstərdilər. Onun dəfn olunduğu yerdə qazılması və tədqiqat aparılması nəzərdə tutulurdu. Çünki Josef Mengele kimi ağıllı adam oyun oynaya bilərdi. Bunun onun yeni taktikası olduğuna inanılırdı. Braziliyada qalıqlar toplanaraq Almaniyaya aparıldı. O, ölkəsinin ən yaxşı patologunu İsrailə göndərməklə bu tip bir araşdırmanı dəstəklədi. Yekun nəticənin ortaya çıxması üçün 7 il çəkdi. 1992-ci ildə ölüm mələyi Josef Mengele'nin həqiqətən də dünyasını dəyişdiyi nəhayət sübut olundu. Bəlkə də çəkdiyi ağrılara görə mühakimə olunmamışdı, amma yaxşı da yaşamamışdı. Həmiş öz ölkəsindən uzaqda qorxu və şübhə ilə yaşamalı idi. Bu yolla o qanundan yayılıb, getdiyi Braziliyada tək başına bir küncdə ölmüşdü. Yeri gəlmişkən onun yaşadığı yerdə heç də rahat olmadığı deyilirdi. Ən hürküdücü bütün bu cinayətlərin bir həkim tərəfindən edilməsi idi. Çünki onun vəzifəsi insanları həyata qaytarmaq idi. Mengele isə tam əksini edirdi. Buna görə də tarixdə ölüm mələyi adını alan ilk həkim idi. Dostlar, bir videonun daha sonuna gəldi. Bu cür videoları bəyənirsinizsə kanalımıza abunə olmağı və videoları izlədikdən sonra bəyənməyi unutmayın. Özünüzə yaxşı baxın.